Burada danışdı Allahımız, efirə verildi. Abi sen çok da bağlı, ben cürasım baktım baxırım, rastım bir tarafım baxırım. Sözler olsun, amin xeyrim, çekilir, ne işimiz yok, ne kadar. Ya bizim sözümüz, yeter, çar. Alın, alın, size müraciətimiz olmaq ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq, xəbərsiz başladı. Baxın, bu keçən dəfə çəkdiyim qəbirsanlıqdır. İki gün təmizlədilər. İki gündən sonra yazdılar ki, zibil atma. Burada yazıblar, zibil atma. Ancaq vəziyyət budur. Noruz bayramından sonra hamı qəbirlərin üstünə qoyduqlar, səmənlər, hamısını yığırlar, tökürlər bura. Tək bura deyil. Hər yer bu vəziyyətdədir. Bir dənə qəbirsanlığa baxan yoxdur. Bax, həmin qəbirsanlıqdır. Nəinki qəbirsanlığa baxan yoxdur. Ümumiyyətlə, kəndə baxan yoxdur. Həmin bu qazmaçılar küçəsi. Keçən dəfə çəkdiyim küçə. Qazmaçılar 38, 40, 41. Hamısı belədir. Bir dənə zibil qabı yoxdur. Bu da qəbirsanlığın içi bu vəziyyətdə. Qəbirsanlığın burası deyil, ha, tək bu gündə. Bütün küncü bucağı çəksəm, nə boyda video çəkməliyəm. Hər yeri bu gündədir qəbirsanlığın. Zibil dolu. Cəmaat da yığır. Hər də görürlər ki, bir küncü bucaq götürüb gəlib tökürlər ora. Bax, indi bu gördüklərimiz var ya, bu zibillər. Səmənlilər, qurumuş səmənlilər. Hamısı götürülüb töküləcək ora. Gördüyümüz bu vəziyyət qəbirsanlığın hər bir tərəfində var. Küt eləyiblər. Hə, küçdə adamı çağırırlar icra hakimiyyəti görüşə. Gəllər yalandan güya danışırlar. Heç bir problem yoxdur kəndin. Hansı ki kənddə? Bu boyda kənddir, bir dənə zibil vədrəsi yoxdur. Bunların çartıblar da atıblar bu tərəfə. Nə bir dənə qəbirsanlığa baxan var. Nə bir dənə zibil vədəsi qoyan var ki, heç olmasa insan görsün ki, yaxşı, bura zibil atılıb da. Götürüm bunu zibil kloknu töküm. Ya zibil qabına töküm, yox. Hələ yandırırlardı, indi bilmem buradan qarası görsənir, divarın yoxsa yox. Hələ yandırırlardı. Göllər çoxdur, aşıb daşır da. Götürüb elə yandırırlardı. Bu zibil atmanı da ki, 100% bələdiyyə yazıb ki, zibil atma. İndi görüblər keçən dəfəki videonu. Ona görə. Amil bəy, salam mələkim, hər vaxtınız xeyir. Amil bəy, bu Bakı şəhər Nəsim rayonu, Yusuf Vəzirov küçəsi. Bu bina tikirlər, neynirlər. Biabırçı gündədir buralar. Kanalizasiya çəkirlər, qaz çəkirlər. Məhlənin suyunu sındırıblar tezləndən. Qalıb belənsi bu turbadır, sındırıb qaldırıblar. Nə heç kim işləmir, eləmir. Bütün məhlə biabırçı gündədir. Tezləndən bunlar niyə belə eləyir? Köməkli eləyə bilərsiniz mi? Qurban sizə, nə inə bilərsiniz, nə köməkli edə bilərsiniz? Salam aleyk, Amil müəllim. Amil müəllim, gör bu Göygür rayonunda turik çəkilən durbuya baxırsınız mı? Çəkilən durbuya baxın, yola baxın. Nə qədər yolla durbanın arasında fərq var. Yolun qırağından bunların çəkdiyici planı olmalıdır. Bunlar çəkiblər. Mənim torpaq sahəmin içindən aparıblar. Bura bu qədər fərq eləyir. Haradasa yarım metr 80 santı. İndi sizə göstərdiyim bu xəttə baxın. Baxın görün bu. Və bu elə bir kliyin haradasa 1 metr İçəri torpaq sahəsinin içinə çəkiblər qaz liniyasını. Torpaq yol buradır. Yol bax bu deyə buradır. Qaz durbası da haradasa 1 metr torpaq sahəsinin içindən aparılır. Bir də burada bunların çəkdiyi durbuya baxın, xahiş eləyirəm. Görün nə qədər içəri aparıblar, torpaq sahəsini zəbt eləyiblər, mənim torpağım. Yol hansı ki buradan olmalı, bu turba hansı ki bu yolun qırağı ilə bunların planı yolun qırağından çəkilməlidir. Bunlarda planda, layihədə, yəni görsənib ki,
qaz liniyası yolun qırağından olmalıdır. Kiminsə torpaq sahəsinin içindən olmamalıdır. İndi siz bu qaz liniyasının burada aparmaqlarına fikir verin. Görün nə qədər yolla torpaq sahəsinin içində fərqi var. Xahiş edirəm bunu bir aydınlıq gətirin. Görək bunlar düzgün mü eləyiblər? Bunların layihəsi yoxdur mu bu işi görəndə? Bunlar elə başlı başına hardan gəldi, oradan mı aparılmalıdır bu qaz liniyası? Xahiş edirəm bunu aydınlaşdırasanız. Görək bax, bura bu qədər haqsızlıq mı olar?